Deyirəm ki, beynimiz çox möhtəşəmdir də. Yəni bizlə necə görün oyun oynayır ki, biz onu Nəsiminin qorumağa çalışır. Bu qorumaqdırsa, yəni mən bilmirəm. Biz necə qorumaqda, onun da fərqindəliyini yaşadaq. Məsələn, deyək ki, uşaq vaxtı, keçmişdə birindən bir şey istəyib, orada verilməyib, deyək ki, insanların içərisində pərt edilib, çox özünü aciz hiss edib, deyək ki. Doğru. O onun travmasıdır. İndi bugünkü gündə beyni onu nəyə deyir, qürurluyam, istəmirəm. Çünki yenidən aciz hiss etməkdən qoruyur. Hər bir halda bizim şuuraltı zeynimiz həmişə bizi qorumağa çalışır. Amma bəzən həqiqi təhlükələrdən deyil, illüziyalardan qorumağa çalışır. O binanın üstündən düşən stakan kimi. Həqiqəti görmək çətindir ya. Bəli. Yəni həqiqəti görmək. O biraz zəhmət tələb edir. Çox zəhmət tələb edir onda amma əslində. Çox keyfli bir şeydir də. Yəni insan özünü müşahidə etməsi qədər keyfli bir şey yoxdur. Mən əslində bunu bir puzzle oxşadıram. Bizim İradə xanımımız da həmişə deyir. Mən o puzzle oxşadıram. Sən sanki həyatının hər dönəm nəylərinsə tapırsan. Bəli. Bu puzzle bitmir və bu puzzle tamamlanmır da. Tamamlanmır. Və bu hədsiz şaxəli bir puzzledır da. Yəni hər tərəfli bir puzzledır və sən hər dəfə nəyinsə tapırsan. Tapdıqca amma burada çox vacib bir şey var ki, sən düşünməlisən. Düşünmədikcə bunlar sənə gəlmir. Müşahidə və düşünməklə bunlar sənə gəlir. Müşahidə dediyim şey biraz daha açsaq, şuurlu şəkildə bax özünə. Məsələn, bəzən deyirik, duyğunu dönüşdürmək üçün, yəni mən həmişə bunu deyirəm ki, duyğunun kandarından keçərək o neqativ duyğuların sən huzura çata bilməyəcəksən. Sən o duyğunun içindən keçməlisən, amma şuurlu şəkildə içindən keçməlisən. Yəni zaten adam kədərlidir, bir ömür boyu elə həmişə kədərli modda yaşayır da beləsinə. Amma indi o kədəri şuurlu şəkildə yaşa. Özünü o kədərin ağuşundan burax, sonra şuurlu şəkildə özünü müşahidə etməyə başla. Mən hal-hazırda nə hiss edirəm? Kədər hiss edirəm. Bu kədəri bədənimdə harda hiss edirəm? Bunlar hamısı sirdə. Yəni deyim ki, bunun bir çox mütəxəssis buna pulla verir bilgilər. Biz pulsuz veririk.